ABŞ-də də əsas diqqət mərkəzində olan məsələ qarşıdan gələn prezident seçkiləridir. Bu dəfə namizədlərin seçki kampaniyalarının donorlar tərəfindən maliyyələşdirilməsi gündəmdədir. Bununla bağlı təfərrüatları isə Vaşinqtondan bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Nemət Tahiroğlu çatdıracaq. Nemət, buyur, eşidirik sizi. Hər vaxtınız xeyir. Bəli, bildiyiniz kimi Amerika Birləşmiş Ştatlarında prezident seçkilərinə bir aydan az vaxt qalıbdır. Ağ Ev uğrunda mübarizə kampaniyasında indi əsas mövzulardan biri də namizədlərdən hansının ölkənin ən iri korporasiyası və ya milyarderinin dəstəklənməsidir. ABŞ-də prezident seçkilərində iri korporasiyaların rəhbərləri kampaniyalara böyük maliyyə dəstəyi verir. Bu maliyyə yığımı dövründə ən əhəmiyyətli donorlar kiçik və çox iri donorlar hesab olunur. Çox kiçik donorlar kampaniyaların həyat mənbəyi hesab olunur, lakin onlar elektron post vasitəsilə daim təşviq edildikdə təkrarlanan iyanələr üçün çox tələblərlə üzləşirlər. Çox iri donorlar isə kiçik donorun iyanələrini kölgədə qoya biləcək töhfələr verirlər. Donald Trump'ın ən böyük donorlarından biri bank varisinin oğlu Tim Mellon hesab olunurdu. O Trump'ın kampaniyasına 125 milyon dollardan çox vəsait ayırıb. Lakin Elon Musk da Trump'ın seçki kampaniyasında mühüm rol oynayır. Musk sahibi olduğu sosial media platformasından əvvəllər siyasətdə böyük maraq göstərmədiyini bildirmişdi. Ancaq Musk bu il Respublikaçılar Partiyasının təşkilat proqramını dəyişdirmək üçün 180 milyon dollar sərf etməyi planlayan iyanə açıqlamışdı. Kamala Harris üçün isə əsas donorlar arasında PayPal və s. kimi iri şirkətlərin sahibi Hoffman və Soros ailəsi, xüsusilə Alex Soros əsas maliyyə dəstəyi verirlər. Hər iki namizədin kampaniyaları çox böyük miqdarda maliyyə yığmaqdadırlar. Bildirilir ki, ümumi olaraq 1,3 milyard dollar iyanə toplanıb ki, bu məbləğə donorlarını açıqlamayan qaranlıq maliyyə təşkilatlarından toplanan pullar daxil edilməyibdir. İndiki halda iri korporasiyalardan maliyyələşərək kampaniyalarını aparan namizədlər də seçkinin təşviqat müddətinin son ayında hələ də kimə səs verəcəyinə qərar verməmiş seçicilərin dəstəyini qazanmağa çalışırlar. Vaşinqtondan çatdıracağım məlumatlar bunlar idi. Təşəkkür edirik Nemətə. Ətraflı məlumatları çatdırdı bizə Vaşinqtondan.